Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Rusiya prezidenti Vladimir Putin çox güman ki, Ukrayna yaxınlığında nüvə silahını sınaqdan keçirməyi planlaşdırır. Məlumata görə bunun üçün o cəbhə xəttində nüvə qatarı göndərib. Vladimir Putin açıq şəkildə ifadə edib ki, Rusiyanı müdafiə etmək üçün nüvə silahından istifadə etməyə hazırdır. Şiddətli döyüşlərin getdiyi Ukraynanın 4 bölgəsinin ilhaqından sonra bu gərginlik daha da artıb. Məlumatlara görə PM-97 zirehli maşınlarından və digər hərbi texnikadan ibarət kərvan Rusiyanın mərkəzi ərazisindən keçib. Bildirilir ki, mina əleyhinə silahların daxil olduğu bu mürəkkəb kompleks Rusiya ordusunun 12-ci baş idarəsinə məxsusdur. Bu idarə isə nüvə silahının mərkəzi anbarlarını idarə edir. Qoşalı hərbi analitik Konrad Muzuke qeyd edib ki, bu qatar nüvə sursatı onun saxlanması, daşınması və müvafiq bölmələrə verilməsinə cavabdehdir. Bu nüvə silahlarının cəbhəyə daşınması anlamına gələ bilər. Həmçinin Putinin qərbi təhdid etmək və qorxutmaq cəhdi kimi dəyərləndirilə bilər deyə hərbi analitik qeyd edib. Muzuke öz Twitter hesabında qatarın təsviri ilə bağlı şərh verib. Bu o deməkdir ki, bu videoda nüvə partlayışına hazırlıq nümayiş olunur. Tam şəkildə belə deyil. Başqa və daha çox ehtimal olunan səbəblər var deyə o əlavə edib.